Axşamınız xeyirli olsun əziz tamaşaçılar. Yenidən hər birinizi xoş gördük. Hər zaman olduğu kimi bu həftə də diqqətinizi çəkən mövzularla görüşünüzə gəlmişik. Etimad göstərib izləsəniz şad olarıq təbii ki. Odur ki, yaxın əyləşin başlayırıq. İrandakı molla rejimin başı pozuq idarəçiliyi nəinki öz vətəndaşları üçün, elə dünya ölkələri üçün də bir təhdidə çevrilib. Bu ölkə illərdir ki, din pərdəsi altında yaxın şərqdə öz pis əməllərini həyata keçirir. Rejimini ayaqda saxlamaq üçün mollalar ölkənin sözünün əsl mənasında terror ocağı və narkotik yuvasına çeviriblər. Görünür, bütün bu kimi çirkin əməllərinə son qoymaq kimi bir niyyətlər də yoxdur. Sivil danışıqlar tərəfdarı olmayan İran nəhayət ötən həftə layiqli cavabını aldı. Bu ölkənin strateji obyektlərinə endirilən zərbələr rəsmi Tehrana dur xəbərdarlığı idi. Eyni zamanda İran nüvə sazişi proqramına zidd olaraq uranın zənginləşdirilməsi siyasətindən də əl çəkmir. Bu addımına görə uzun müddətdir ki, bir çox dünya dövlətləri tərəfindən sanksiyalara məruz qalıb. Lakin Azərbaycan qonşuluq prinsiplərini əsas tutaraq bu sanksiyalara heç vaxt qoşulmayıb. Ancaq görünür, İran mehriban qonşuluğun nə olduğunu başa düşmür. Elə Azərbaycana qarşı həyata keçirdiyi müxtəlif qarayaxma kampaniyalarında da bunu aydın görmək mümkündür. Təbii ki, Azərbaycanın səssizliyi bir yerə qədərdir. Bəs bütün bunların fonunda Azərbaycan İrana qarşı mövcud sanksiyalara qoşula bilərmi və ya mümkün hərbi əməliyyatlara dəstək verməlidirmi? Bu və bu kimi suallarla bağlı əməkdaşımız Turan Ədalət yerli və xarici mütəxəssislərin rəyini öyrənir. Hazırda cəmiyyəti düşündürən suallardan biri də İranın ənənəvi düşmənlərindən hər hansı birinin onunla müharibəyə başlaması ehtimalıdır. Hətta ötən həftə İranın mühüm hərbi obyektlərinə endirilən zərbələr müharibə anonsu hesab edilə bilər. Hücumdan bir neçə gün öncə BMT-nin Beynəlxalq Atom Enerjisi Agentliyinin rəsmisi Rafael Mariano Grossi bəyan etdi ki, İran bir yox, bir neçə nüvə silahı əldə edə biləcək qədər zənginləşdirilmiş urana malikdir. Bu açıqlama fonunda Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken yaxın şərqə səfəri zamanı bildirdi ki, İranla bağlı bütün variantlar nəzərdən keçirilir, xüsusən də hərbi variant. Bundan öncə də ötən ilin yayında Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden də ən son halda İrana hücum variantını istisna etməyib. İranla bağlı belə bir masa var əslində əməliyyatlara dair. İlk növbədə Birləşmiş Ştatlardır, ikincisi də bölgədəki müttəfiqi İsraildir. Və şübhəsiz ki, aktorlar var, digər iştirakçılar. Yəni, müəyyən mənada Türkiyənin mövqeyi maraqlıdır və dərhal da Ərəb ölkələrinə baxmaq lazımdır. İran müharibəyə cəlb edilsə, onun ətrafında İranla müharibə eləyəcək kifayət qədər ölkə var. Və məncə yeganə ölkə Azərbaycandır ki, İranla bağlı koalisiyada iştirakı qeyd alınmayıb. Qeyd edək ki, Azərbaycan 2011-ci ildən bloklara qoşulmama hərəkatı ilə həm Rusiyaya, həm də İrana göstərdi ki, öz ərazisindən poligon məqsədi ilə istifadə edilməsinə icazə verməyəcək. Amma İranın son prosesdə özdə dövlət terrorunu dəstəkləməsi, Azərbaycan diplomatiyasının şəhid verilməsi fonunda və Viyana Konvensiyasının qəbul edilmiş normativlərinin ayaq altına salınmasından sonra Azərbaycan məcbur qaldı ki, anti-İran mövqeyinə keçdi. Lakin və lakin İranın özünün başa düşəcəyi dildə danışa biləcəyini ciddi proseslər var. Azərbaycan indiyə deyək nəinki İran, bütün qonşularına qarşı kifayət qədər səmimi və dürüst siyasi mövqe nümayiş etdirib. Eyni zamanda bütün beynəlxalq təşkilatlarda heç vaxt İran və Rusiya əleyhinə hansısa sanksiyaların qəbulunda Azərbaycanın imzası olmayıb. Rəsmi Bakının bu cür humanistliyinə rəğmən, İran dövləti tərəfindən ölkəmizin ərazi bütövlüyünə açıq təhdidlərin şahidi olmuşuq. Ən son Tehrandakı səfirliyimizə edilən terror hücumu bunun əyani sübutudur. Azərbaycan da bundan sonra İranla körpüləri yandırmalıdır. Çünki bu məsələnin bu həddə çatmağında ən böyük günahkar İrandır. Və hesab edirəm ki, Azərbaycan-İran münasibətlərinin korlanmanda itirən Azərbaycan yox, İran tərəfidir. Rejim İranı o vəziyyətə gətirib ki, İranın dünyada Rusiya, Şimali Koreya və Ermənistandan başqa heç bir müttəfiqi qalmayıb və hətta İslam dünyasında belə qeyri-ciddi qəbul edilən bir ölkənin Azərbaycanla münasibətləri korlanmaq onun özü üçün böyük itkidir. İran Azərbaycana qarşı aqressiv siyasətini xüsusilə 2020-ci ildən açıq müstəviyə keçirməyə başladı. 2 il ərzində ölkəmizin sərhədləri yaxınlığında hərbi təlimlər keçirməklə aydın şəkildə düşmənçilik mövqeyi sərgilədi.
Bu da onu göstərdi ki, Molla rejimi Azərbaycanın öz sərhədlərini bərpa etməsindən, tarixi torpaqlarına dönüşündən bərk narahatdır. Azərbaycan isə əksinə, bu çılğın qonşusuyla iqtisadi əməkdaşlıq müqavilələri imzalayırdı. Məsələn, Azərbaycan və Türkiyə ölkələrin iqtisadi artımı üçün İrana 3+3 regional əməkdaşlıq formatı təklif edir. İranın ən son addımları Azərbaycanın bu təşəbbüslərdən bir addım geri çəkilməyə vadar eləyir. Lakin Azərbaycan bu addımı atacaq mı, yoxsa atmayacaq mı? Bu, İranın davranışları ilə bağlı ola bilər. İranın anti-Azərbaycan davranışları o qədər irəli həddə gedib çıxır ki, bunun qarşısı İran tərəfindən alınmazsa, təbii ki, Azərbaycan gələcəkdə anti-İran iqtisadi koalisiyalarında da yer ala bilər. Xoflu İranın təhdid prinsiplərindən biri də özünə düşmən hesab etdiyi ölkələrə, o cümlədən də Azərbaycana casuslarını yerləşdirmək olub. Hərçənd ki, Molla rejiminə satqınlıq edənlər çox keçmir ki, ifşa olunur. Digər tərəfdən isə İranın Azərbaycanda inancılı kəsim üzərində apardığı siyasət var ki, bu illərdir dini kimliyi qabardırlar, yəni milli kimliyi arxa plan keçirib dini kimliyi üzərindən bu siyasət aparmağa çalışırlar. Mardan hadisələrindən sonra Azərbaycan dövlətinin dövlət içindəki bu təhdidlərə qarşı sərt addımlar İranın buradakı şəbəkəsinin sıradan çıxmasına yetirib, nəticələndə böyük ölçüdə. İran məhz o şəbəkəni yenidən, həmin nüfuzunu yenidən qaytarmaq üçün inancılı kəsim üzərindən çıxış edir və bunu məhz Azərbaycan hakimiyyətinə qarşı siyonizm ittihamları ilə sürür. Güney Azərbaycanlı siyasətçilər və milli fəallar da hesab edir ki, İranın Azərbaycana qarşı açıq düşmənçilik mövqeyinin mütləq bir cavabı olmalıdır. Azərbaycan adlı ölkənin varlığı belə İranı rahatsız edir. Onun üçün də İran medialarında Azərbaycan Cumhuriyyəti sözü yerinə Bakı Cumhuriyyətini tez-tez eşitməkdəyik. İran adlı ölkə var olduqca Azərbaycan ilə düşmənlik edəcəkdir. Bu ölkənin quruluş fəlsəfəsində Türk və Ərəb düşmənliyi vardır. İran ilə dostluğa çalışmaq da Azərbaycan tərəfindən əbəs bir işdir. Azərbaycan artıq öz milli mənafiyə doğrultusunda İran əleyhinə hər türlü məsləhət gördüyü addımları atmaqdan çəkinməməlidir. İran rəsmiləri, rejim yetkilləri və özəlliklə Mollası, Parsı rejim Azərbaycanın gəlişməsini və Türkiyə ilə birləşməsini istəməkdədir. Bu, sadəcə Azərbaycan və Türkiyəyə qarşı deyil, bəlkə tüm dünyada rejimin yanlış tutumları rejimi mənfur hala gətirib və artıq tüm dünyaya ilgisinin kəsilməsinə səbəb olmuşdur. İran Fars-Molla rejimi Azərbaycanımıza gözdağı versin deyə bir kirli, mənfur plana əl atıb və Azərbaycan Büyükelçiliyində terror eyləmi yapmaq istəmişdir. İranda bunu bilməsi lazım ki, artıq Azərbaycanımızın devleti güclü bir devlettir, bugün dünyada söz sahibi olan bir devlettir ve üstüne 40 milyon Güney Azərbaycan Türkiyə güclü Azərbaycan devletimizin yanında. Amerikalı analitiklərə görə, Azərbaycanda casus və terror təşkilatının 39 üzvünün son həbsləri göstərir ki, İran bu cür fəaliyyətindən əl çəkmək bir yana, daha da aqressivləşib, qonşuluq münasibətlərinə və beynəlxalq hüquq normalarına zidd addımlar atacaqlar. İran dəyişmək niyyətində deyil, hətta onun əhalisi də görür ki, nə islahatlara, nə də daxili müsbət dəyişikliklərə imkan yoxdur. Ən az onun cilovlanması və daha çox ziyan vurmasının və başqa ölkələrin işlərinə qarışmasının qarşısını almaq lazımdır. Bu, ancaq beynəlxalq ictimaiyyətlə bir yola bilər. Nə qədər çox ölkə sanksiyalarda iştirak etsə, bir o qədər də güclü mesaj var. Əgərsə dünya ictimaiyyəti bölgənin Orta Doğunun təhlükəsizliyini qorumaq üçün, təmin etmək üçün İranda nizami əməliyyat keçirərək bu ölkəni durdurmaq qərarına gələrlərsə, Azərbaycan da bu hərbi əməliyyatda aktiv rol almalı. Azərbaycan heç vaxt İrana qarşı koalisiyada iştirak etmək istəməz, amma bilmiyorum, İran tərəfinin Azərbaycanı bu yola sürükləyə bilər. Yəni, belə deyim ki, bizi məcbur edə bilər ki, axırda biz bu prosesin adekvat cavabı olar, biz də bir özümüz, ən az özünü müdafiə məqsədi ilə. Bu prosesdə qoşula bilərik. Bəs İranla müharibə etmək bölgüyə nə verə bilər? Bütövlükdə bunun miqyası nə qədərdir? Miqyası çox böyük bir müharibə ola bilər. Və əgər İrana qarşı müharibə nəticələrinə baxsaq, birinci növbədə Ərəb ölkələrini bölgədə gücləndirmiş olar, zəifləmiş İran. Və dərhal Ərəb ölkələrinin zəifləməsi, gücləndirməsi, İran zəifləməsi fonunda İsrail üçün çox böyük təhdiddir.
İkinci bir məsələ var. İran bölgədə Türkiyənin gücünü, qüdrətini balanslaşdırır. Yəni anti-Türkiyə mövqeyində olaraq hər hansı bir alternativ vəd edir. Burada Türkiyənin güclənmə ehtimalı var avtomatik şəkildə və bölgədə beynəlxalq güclərin, hansı ki tarazlıq ki bölünür, beynəlxalq güclərin hər hansı birinin İranda bir mənalı şəkildə hakimiyyəti ələ keçirilməsi anlamına gəlir. Bir sözlə, İslam adından üzündə maska kimi istifadə edən İslam və insan düşməni bir rejim öz biabırçı sonunu tezləşdirməkdədir. Regionda yeni münaqişənin yaranması isə Azərbaycana heç də lazım deyil. Elə İran da, Ermənistan da yaxşı anlasın ki, terrorçu rejimlərin ömrü uzun olmur, mütləq hardasa qırılır. Turan Ədalət, Arif Məmmədov, xüsusi olaraq diqqət efir üçün. Bu həftə hadisələrdən biri də ictimai nəqliyyatda qiymət artımı oldu. Düzdür, 10 qəpik gözə elə də çox görsənmir, ancaq nəzərə alsaq ki, bir ailədən bir neçə nəfər işə gedir, dərsə gedir. Hətta bəzən elə olur ki, getdiyin yerə görə bir neçə dəfə nəqliyyat vasitəsini dəyişməli olursan, bu zaman 10 qəpik böyük bir rəqəmə çevrilir. Bəzi avtobusların gecikməyi ilə işləməsi də onların canını belə demək olarsa boğaza yığır. Elə diqqət efir komandasının insanlar arasında keçirdiyi sorğu bunu deməyə əsas verir. Bir çox mütəxəssislər isə hesab edirlər ki, qiymət artımı həm də bu kimi problemləri aradan qaldıracaq və xidmətdə keyfiyyəti artıracaq. Əməkdaşımız Aqil Uluxanlı bu fikirlər nə dərəcədə doğru ola biləcəyini araşdırır. Gəlin izləyək. Gecikirik, yəni vaxtı-vaxtında gedəmirik, işdən də qovurlar bizi, yəni elə ki, gecə. Deyir ki, yəni avtobus atışlarımız vaxtında gəlmir də. Gündəlik həyatlarında bu stresi yaşayan vətəndaşlar çoxdur. Sabınçı rayonu Maştağa qəsəbəsində insanlar arasında apardığımız sorğudan da belə nəticəyə gəlmək olur ki, avtobus nəqliyyatının vaxtı-vaxtında işləməməsi insanların kəskin narazılığına səbəb olur. Onu da deyək ki, avtobusların gecikməsi təkcə Sabınçıya xas deyil. Vəziyyət paytaxt Bakı və ətraf qəsəbələr üçün də eynidir. Sabınçı rayonu Maştağa qəsəbəsindəyik. Buranın sakinləri şikayət edirlər ki, marşrut, yəni avtobus vaxtında gələ bilmir. Məsələn, bu avtobusu gözləmək üçün ən azından 1 saat 40 dəqiqə vaxt tələb olunur. Ağsaqqal, nə olub, nə məsələdir? Heç nə, 40 dəqiqə, 1 saat burada gözləməli oluruq. Neçə dəfə şikayət eləmiş, xeyir yoxdur. Nə deyirlər? Heç nə, düzələcək. Nə vaxt düzələcək bilmirik. Sərnişinlərlə sürücülər arasında yaranan bu narazılıq fonunda bir də nəqliyyat vasitələrinin qiymətinin artması məsələsi də gündəmə gəldi. Tarif Şurasının 31 yanvar 2023-cü il tarixli iclasında daşıyıcı şirkətlərin müraciətlərinə baxılmış və ictimai nəqliyyatda sərnişin daşıma ilə bağlı yeni tariflər təsdiqini tapıb. Yeni tariflərə əsasən metroda bir gediş 40 qəpik, ölkə üzrə tarifin yuxarı həddi şəhər daxili avtobus marşrutlarına 40 qəpik, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutlarında isə məsafədən asılı olaraq 40 qəpik 1 manat aralığında təsdiq edilib. Şəhərlər arası avtobus marşrutlarında isə əvvəl 2.14 qəpik idisə, indi bu tarifin yuxarı həddi 3 qəpik nəzərdə tutulub. Yox, mən şəxsən özüm Maştağda qaldım. Elə oradan Koroğluya gəlirəm, oradan da öz universitetimə. Yəni 1 manata elə bura gəlib çıxmağın başı çıxacaq belə fikirləşəndə. O da ki, elə maaşın azadından düz gəlmir. Tələbələrə verilən stipendiyalar adi 100 manatdan başlasa belə hər tələbə stipendiyaya düşmür. Burada ailə vəziyyəti yaxşı olan var, olmayan var. Yəni hər kəsi düşünüb məncə nəzərə almaq lazımdır. Günü-gündən əhali çoxalır da Azərbaycanda. Məncə azaltmaqları daha yaxşıdır. Çünki artdıqca yəni daha çox insan bu kütləvi nəqliyyat vasitələrini istifadə edir də, niyə artırırlar ki? Vətəndaşların narazılığına səbəb olan bu sualla bağlı üst tutduq Milli Məclisə. Görək deputatlar qiymət artımı ilə bağlı nə düşünürlər? Bu inflyasiyanın əfsuslar olsun ki, inflyasiyanın təsiri altındadır. Bu bir, ikincisi bütün dünyada gedən bir prosesdir. Bu iki. Yəni bundan heç kim qaça bilməyib. Nə inkişaf eləmiş ölkələr, nə Amerika, nə Avropa, hər yerdə istər energetikadır, istər deməli nəqliyyat xərcləridir. Bunlar hamısı qalxıbdır. Tarif Şurasının
nəqliyyatla bağlı qiymətlər artırması təbii ki insanlarımıza çətinlik yaradacaq. Çünki əsasən bundan tələbələr istifadə edir, sosial cəhətdən ağır vəziyyətli olan insanlar istifadə edir və günü-gündən də bahalaşma gedir. Təbii ki bir qəpiyin özü belə insanların büdcəsinə təsir edir. Vətəndaşlarımız var ki bir gündə 7-8 dəfə ictimai nəqliyyatdan istifadə edir. Bu da hesablayanda gəlib artıq müəyyən bir rəqəmə çatır. Amma bunlar da orada işləyən insanların, vətəndaşlarımızın sosial irvanı yaxşılaşması üçün əməklərini artırmalıdırlar. Eyni zamanda orada təmir tikinti işlərini aparmalıdırlar. Amma ölçülüb biçilsə daha yaxşı olardı. Müəyyən ictimai rəy nəzərə alınsa daha gözəl olardı. Pandemiyanın davam etməsi, ehtiyat hissələrinin baha olması sahibkarların işini çətinə salıb. Bəs bu qiymət artımı sahibkarların işinə müsbət təsir göstərəcəkmi? Davam edən pandemiya, bir də dünyada gedən bu qlobal bahalaşmayla bizə də böyük təsir göstərmişdir. Çünki ehtiyat hissələrin demək olar ki 90-95%-ni xarici ölkələrdən ixal edirik. Ona görə qiymət bütün ehtiyat hissələrində qiymətlər 3, 4, 5, 6 dəfə qiymət artımı olmuşdu. Nəqliyyat eksperti Əşad Hüseynov deyir ki, iqtisadi təhlillərdə metroda bir gediş tarifinin maya dəyəri 80 qəpik, avtobuslarda isə 40 qəpikdən artıqdır. Belə olan təqdirdə də tarif şurasının artımının heç bir faydası olmayacaq. Təxminən 7 il bundan qabaq bu mümkün idi. Orada əməlli başlı gəlirlər var idi. Qanundan kənar fəaliyyətin elementləri çox olsa da gəlirlər var idi, sahibkarlar məşğul idilər, maraq var idi, pul qazanırdılar, avtobuslar alırdılar. Bu sahədə tənəzzül gedir, yerində sayma gedir və pandemiyadan sonra sahə başlayıb geri getməyə, çökməyə. Avto ekspert Eldəniz Cəfərovun da fikrincə yeni tariflərin tətbiqinin ictimai nəqliyyatda keyfiyyətə təsirini zaman göstərəcək. 2018-ci ildəki qiymət dəyişikliyindən sonra da biz gözləyirdik ki, ictimai nəqliyyatda xidmət səviyyəsi yüksələcək, lakin bu olmadı. Amma yenə də ən azı 3 ay biz gözləyə bilərik. 3 ay müddətində əgər bu xidmətin səviyyəsi yüksələcəksə, yüksələcək. Yüksəlməyəcəksə, yəqin ki, bu elə problematik olaraq qalacaq. Əgər qiymət artımı varsa, xidmətlər daha yüksək səviyyədə qurulmalıdır. Yəni, vaxt məsələsində gecikmələr var. Qüsurların ortadan qaldırılması, xidmətin yaxşılaşması istiqamətində də aidiyyatı qurumlar lazımı addımlarını atmalıdır. Marşrut uzaqdan gəlməyinə gəlir. Yəni, çox gözləyirsiniz burada. Bəli, saatlarla, hətta 40 dəqiqələrindən biz avtobus gözləyirik. Ümumiyyətlə, sürücülər nə deyir bu haqda? Heç bir kəs deyir ki, bizə də avtobus sayı az verildiyinə görə çata bilir. Xəttdən neçə marşrut var? 10 dənə olmalıdır, 5-i çıxır. Bir də görürsən ki, maşın az olur, qərəcdən maşını az verirlər. Az verirlər, bu neyin üçün? Səbəb şofür yoxdur, sürücü yoxdur. Gələn də bir gün, iki gün işləyir, çıxıb gedir. Sizdə yəni gündəlikdir, yoxsa maaş, əmək haqqıdır? Bəli. Gördüyünüz kimi sərnişin daşıyan bəzi avtobuslar və sürücülərin say azlığı da gecikmələrə səbəb olan amillərdəndir. Belə olan halda da sərnişin yükündəki ağırlıq metronun üzərinə düşəcək. Bundan başqa, ucuz taksilər və şəxsi avtomobillərdən istifadənin sayı artacaq. Bu da təbii ki, yollarda onsuz da mövcud olan tıxacı bir az da çoxalacaq. Sərnişinlər də xeyli hissəsi ümumiyyətlə avtobusda minmək istəmirlər, metronu minmək istəmirlər, taksilərdən istifadə edirlər. Və indiki şəraitdə gecikmələrin artırılması avtobusla, metro ilə hərəkət etmək istəməyənlərin sayını artıracaq. Baş verən bahalaşma səbəbindən nəqliyyat vasitələri vaxtı-vaxtında təmir edilə bilmir. Ona görə də çox sahibkar hesab edir ki, qiymət artımı bu kimi problemlərin həllinə müsbət təsir göstərə bilər. Böyük miqdarda borclar yaranıbdır. Günü bugün bu qiymət artımı qismən də olsa bu problemləri aradan qaldıracaq. Biz vaxtı-vaxtında avtobusları təmir edib xətlərə buraxa bilmirdik. Xətlərdə avtobus azlığı yaranırdı. Bu da haqlı olaraq sərnişinlərin narazılığına səbəb olurdu. Qiymət artımından sonra bu problemlər, yəni dediyim kimi, qismən aradan qalxar. Bu sahədə aydın bir dövlət siyasəti müəyyən olunmalıdır. Dövlət siyasətində də qırmızı xətt belə olmalıdır ki, ictimai nəqliyyat biznes sahəsi deyil, bu sosial xidmətdir. Özü insanların həyat keyfiyyətinə, gündəlik normal həyat tərzində təsir edən bir sosial xidmətdir. Maliyyələşmə sistemi elə qurulmalıdır ki, sahə inkişaf eləsin, xidmətin keyfiyyəti artsın,
el satanlar artsın və bu xidmətin cazibədarlığı artsın. İnsanlar ora meyil eləsinlər. Fərdi avtomobillərdən, taksilərdən ictimai nəqliyyatda kütləvi keçid baş versin. Hər ölkədə müxtəlif cürədir. Məsəl üçün bəzi ölkələrdə bu əsasən dövlət hesabına həyata keçirilir. Dövlət tərəfindən özəl daşıcı şirkətlərə illik subsidiyalar verilir. Əslində vəziyyətdən çıxış yoluna köklü yanaşmaq lazımdır. Sahibkarlara aşağı faizli kreditlərin verilməsi, bir neçə il müddətində vergidən azad olunması və ən əsası da ciddi nəzarət mexanizmi həyata keçirilərsə, sərnişin daşımada keyfiyyətə nail olmaq mümkündür. Belə olan təqdirdə isə yeni tariflərin tətbiqinə ehtiyac qalmayacaq. Agil Uluxanlı, Samir Rəsulov, xüsusi olaraq diqqət efir üçün. Azərbaycan xalqı tarixinin özünə məxsus ailə dəyərləri ilə fərqlənib. Güclü və sağlam ailələrin formalaşması, ailə dəyərlərinin qorunub saxlanılması dövlət siyasətinin də başlıca istiqamətlərindən biri olub. Ancaq buna baxmayaraq, erkən nikahların qarşısını almaq hələ də mümkün deyil, elə də asan deyil. Yanlış stereotiplər, köhnədən qalma düşüncələr, psixoloji məqamlar, güzarana bağlılıq, mühit qorxusu, qaçırılma, göbək kəsdiyi, nə bilim, bu kimi adətlərin olması, mentalitet və bu kimi hallar erkən nikahlara səbəb olur. Amma belə subyektiv mülahizələrlə erkən nikaha girmək olmaz. Əslində, insan özünü hər cəhətdən hazır hesab edəndən sonra ailə qurmalıdır. Məlumdur ki, erkən nikahların qarşısını almaq üçün qanunvericiliyimizdə qadın və kişilər arasında nikah yaşı 18 təyin edilib. Ancaq üzürlü səbəblər olduqda nikaha daxil olmuş şəxslərin nikah yaşı bir il müddətində azaldıla bilər. Mütəxəssislər isə bu arqumentlərin əsassız olduğu fikrini önə çəkərək, nikah yaşına edilən bir yaş güzəştin ləğvi ilə bağlı təkliflər hazırlayaraq artıq parlamentə göndərib. Əgər qanunun müvafiq maddəsində dəyişiklik olunarsa, bunun müsbət nəticələri nələr olacaq? Əməkdaşımız Aytəkin Cəlalinin bununla bağlı araşdırması var. Gəlin izləyək. Hazırki qanunvericilikdə nikah yaşı həm qadınlar, həm də kişilər üçün 18-dir. Ancaq bəzi zəruri hallarda nikah yaşının bir yaşdan çox olmayaraq azaldılması üçün icra hakimiyyəti orqanlarına müraciət etmək mümkündür. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi isə nikah yaşının olduğu kimi qalması, yəni güzəşt edilməməsi üçün müvafiq orqana müraciət edir. Əgər qanunvericilikdə bu qəbul edilsə, nə dəyişəcək? Ailə qurmaq ən yaxşı 24-25 yaşında. Çünki tez qurmaq o sonra dağılmağa səbəb gəlir çıxır da, boşanmalara gəlir çıxır. Gərək insan dərk eləməlisidir, oğlan istə qız, yəni ona hazır olmalıdır, o nikaha. Ləğv olmalıdır. Çünki o yaşlarda onlar uşaq olurlar, onlar nə bilirlər, ailə idarə eləmək, uşaq idarə eləmək nə deməkdir? Ən gözəl evlənmə vaxtı 25 yaş. İş olsun, ondan sonra əgər təhsil var, təhsil qurtarsın, təhsil olsun. Yəni, bu yaşlar hədəsi 22-23 yaşdan sonra. Bu yaşda artıq demək olar ki, ailə qurmaq olar. Yaşı az olan uşaqlar ailəni idarə eləməyə bacarmırlar. 24-25 yaş, normal yaşdır. Məncə yox. Onun bir fikri normallaşmalıdır, düşüncəsi, düşüncə tərzi. Yəni, o çox şey deyə bilər, əsas valideynlən asılıdır. 2011-ci ilədək Azərbaycanda Ailə Məcəlləsində nikah yaşı kişilər üçün 18, qadınlar üçün 17 yaş nəzərdə tutulmuşdu. Elə həmin ilin noyabrında nikah yaşı hər iki cins üçün 18 yaş müəyyən edildi. Ailə Məcəlləsinin müvafiq maddəsinə əsasən üzürlü səbəblər olduqda, nikaha daxil olmaq istəyən şəxslərin yaşı bir ildən çox olmayaraq azaldıla bilər. Lakin hazırda bu güzəştin ləğvi ilə bağlı məsələ gündəmdədir. Mövcud hallara əsaslanaraq bu bəndin ümumiyyətlə ləğv olunması ilə bağlı müvafiq quruma müraciət etmişik. Yəqin ki, prosedur qaydaları həyata keçiriləndən sonra bu məsələyə baxılacaqdır. Nəyə görə belə bir zərurət yaranıb ki, nikah yaşının bir yaş azaldılmasına icazə verilməsi bəndi Ailə Məcəlləsindən çıxarılsın? Çünki biz görürük ki, xüsusən yerlərdə belə regionlarda bu məsələdən çox sui-istifadə halları olur. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Hicran Hüseynova isə təklif edir ki, güzəştin ləğv edilməyindənsə nikah yaşının aşağı salınması ilə bağlı səbəblər göstərilsin. Nikah yaşının bir yaş aşağı salınması məsələsi tamamilə yerli icra hakimiyyətinin səlahiyyətinə verilib.
Ve bu ise müeyyen su istifade hallarına yol aça bilir. Ona göre de nikah yaşının aşağı salınması sebepleri aile məcəlləsində gösterilmelidir ve bu meseleni qanun layihəsi təklifi kimi müvafiq qaydada da təqdim etmişik. Nikah yaşının üzürlü səbəbdən 18-dən 17-yə indirilməsi məsələsini yerli icra hakimiyyətlərində mövcud olan komissiyalar araşdırır. Doğrudan da üzürlü səbəb varsa, həmin o nikah tarixini bir il ertələmək olsun. Əgər komissiya buna qərar vermirsə və yaxud da komissiya heç bu barədə məlumat vermədən toy mərasimi keçirən şəxslər aşkarlanarsa tərəfimizdən, onlar barədə qanun müvafiq tədbirlər həyata keçirilir. Qeyd edək ki, ötən il polis əməkdaşları tərəfindən 40 erkən yaşda toy mərasimi qurulan gənclərin nikahının qarşısı alınıb. Bu qanunda imperativ norma deyil, yəni həmin müvafiq icra hakimiyyəti orqanına vəzifə kimi qoyulmuyubdur, hüquq kimi qoyulubdur. Birləşmiş Millətlər Təşkilatının uşaq təşkilatı 18 yaşından aşağı nikaha daxil olmanı insan hüquqlarının pozulması kimi nəticələnir. Yəni insan hüquqlarının pozulması kimi qiymətləndirilir. Statistikaya isnad etsək, 2011-ci ildən sonra erkən nikahların sayı azalmağa doğru gedib. Belə ki, 2019-cu ildə 366, 2020-ci ildə 165, 2021-ci ildə isə 137 fakt qeyd alınıb. Erkən yaşda evlənən şəxslərin sayı isə dünyaya uşaq gətirən qızların sayına görə hesablanır. Erkən yaşda bir xanım ana olursa, təbii ki, o artıq onun övladı qeydiyyatdan keçir, bu rəsmiləşdirilir və biz o zaman həmin xanımın erkən yaşda nikahı daxil olduğunun şahidi oluruq. Bir çox yerlərdə statistik göstəricilər baxımından hələ də düzgün olmayan informasiyalar var. Çünki evdə doğuş halları baş verə bilər, belə deyək, uşağın doğulmasının sənədləşdirilməsi gec baş verə bilər və bu hallarda tam da statistik göstəricilərə güvənmək olmaz. Əksər hallarda erkən evliliklər rəsmiləşdirilmir. Dövlət Statistika Komitəsinin məlumatına görə 18 yaşadək analar tərəfindən 2020-ci ildə 1917 və 2021-ci ildə 1850 uşaq doğulub. Elə bu rəqəmlərdə həmin illər üzrə təqdim olunan erkən nikah sayıları ilə üst-üstə düşmür. Bəli, Ailə Qadın Uşaq Komitəsinin apardığı araşdırmalar və təhlillər əsasında biz aydın olduq ki, məsələn, hətta erkən nikaha cəlb olanların 37% deməli öz arzusu ilə bu erkən nikaha müraciət edir, 25% valideynlərin təpkisi ilə müraciət edir. Hərçənd ki, Azərbaycan Respublikasının Ailə Məcəlləsində də 10-cu maddədə da göstərilir ki, valideyn öz hüquqlarını, deməli, uşaqların mənafelərinə zidd olaraq həyata keçirə bilməz. Erkən nikahlar ilk olaraq qız uşaqlarının sağlamlığına ciddi ziyan vurur və onların təhsildən yayınmasına birbaşa təsir göstərir. Və mütəxəssislər də qeyd edir ki, belə deyək, gənc yaşda ana olanlar arasında ölüm halları mövcuddur və bu daha çox hamiləliyin və doğuşun ağırlaşması nəticəsində baş verir ki, buna da səbəb daha çox erkən nikahlar olur. Ginekoloq Vüsalə Eyvazovanın sözlərinə görə qadının normal fizioloji hamilə olma yaşı 20-32 yaş arasında dəyişir. Bu yaş dövründə baş verən hamiləliklər adətən fəsadsız ötüşməkdədir. Lakin 17-18 yaşındakı qadınlar barədə bunu demək mümkün deyil. Bundan sonra zaxılıq dövründə biz daha çox uşaqlıq qanaxmaları ilə üzləşirik. Qeyri-adekvat olaraq burada eyni zamanda qarmonal fonda dəyişikliklər baş verir. Döl, belə deyək, plasenta və ana arasında olan bağların natamamlığı üzündən gənc nikaha daxil olmuş gənc analarda biz daha çox plasentar yetməməzliyi, dölün ana bətnində olan hipoksiyası, preeklampsiya tipli ağırlaşmalarla üzləşirik. Sosioloqlar əlavə edir ki, bundan başqa erkən nikah digər problemlərə də yol açır. Belə ki, erkən nikah qurbanı olan qızların əksəriyyəti təhsilsiz olduğundan, onlar gələcəkdə özlərinə iş tapmaqda çətinlik çəkirlər. Erkən ana ölümlərinin ana ölümlərində müşahidə olunur. Eyni zamanda insan alveri qurbanlarının sayının artmasında müşahidə olunur. Statistika onu göstərir ki, bəli, boşanmalar arasında da erkən nikaha girənlərin saldosu xeyli yüksəkdir. Çox gənc yaşda ana olan qadınların psixoloji vəziyyəti də qaydasında olmur. Həmçinin onların dünyaya gətirdiyi uşaqlar inkişaf və adaptasiya baxımından əziyyət çəkirlər. 17-18 yaşında ailə qurmuş bir qız və ana olmağa hazırlaşan hamiləliyin psixoloji aspektlərinə də doğru uyğunlaşmamışdır və bu həmin qadının hamiləlik dövründə sonradan körpəsinə qulluq mu deyək, bütün baş verən bu fizioloji hallara
psixoloji adaptasiya mexanizmi də pozulduğu üçün belə analarda depressiv vəziyyətlər, doğumdan sonraki psixozlar, nevrozlar daha çox təsadüf edilir. Söylənən fikirlərdən belə aydın oldu ki, əksər vaxt valideynlər nikah yaşının zəruri hallarda 18-dən 17-yə endirilməsindən sui istifadə edirlər. Sual yaranır. Bəs bu məsələyə nəzarət edən icra hakimiyyəti orqanlarında xüsusi komissiya yaradılıbsa, necə sui istifadə halları ola bilər? Əslində, heç bir səbəb erkən nikah üçün güzəşt sayıla bilməz. Belə bir addım atarkən yüz ölçüb bir biçmək lazımdır ki, qız uşaqları gələcəkdə bu və ya digər şəkildə erkən nikahın qurbanı olmasınlar. Aytəkin Cəlali, Turan Ədalət, xüsusi olaraq diqqət efir üçün. İşsiz vətəndaşlarla bağlı məsələlər də diqqətimizdə saxlamışıq. Rəsmi məlumata görə, hazırda ölkə əhalisinin 6% bu və digər səbəblərdən işsizdir. Və həmin kateqoriyadan olan vətəndaş işsizliyə görə müavinət ala bilər. İşsizlik müavinəti isə işsizin şəhər, rayon, məşğulluq mərkəzində qeydiyyata alınması şərti ilə ödənilir və bu zaman şəxs işsiz statusu almış olursa, o söz gedən müavinətdən yararlana bilər. Ancaq bir çox hallarda vətəndaşların əksəriyyəti bu prosesdən agah deyirlər. İşsiz olduqları təqdirdə nə etməli olduqlarını bilmirlər. Əməkdaşımız Anar İbrahimli həmin şəxslər üçün işsiz statusunun müəyyən edilməsi və təqaüdün verilməsi qaydalarını araşdırıb. Salam. Salam. Buyurun, necə kömək edə bilərəm sizə? Xanım, mən işləyirdim. Hal-hazırda işsizəm. İşsizlik müavinət almaq üçün sizə müraciət eləmək istəyirdim. Aha, zəhmət olmasa öz şəxsiyyət vəsiqənizi təqdim edərdiniz. Əgər şəxsin işi yoxdursa, iş axtarırsa və işə başlamağa hazırlaşırsa, artıq o işsiz hesab olunur. Və bu zaman işsiz vətəndaşlar məşğulluq xidmətindən qeydiyyatdan keçməklə işsizlik müavinəti ala bilər. Müavinət qeydiyyata alındığı tarixdən hesablanır. Bəs işsizlik müavinətini kimlər və necə ala bilər? Əvvəlcə görək, əhali işsizlik statusu və işsizlik müavinəti ilə bağlı nə qədər məlumatlıdır? İşsizəm hal-hazırda. Bəs işsizlik müavinətinin olduğundan xəbəriniz? Yox. Türkiyədə işləyirlər, Türkiyədə işlədikdən sonra işdən çıxanda onlara müəyyən pul verirlər. O sistem bizdə belə deyək də, çox da inkişaf eləməyib. Demək olar ki, ümumiyyətlə inkişaf eləməyib. Dost xidmətinə müraciət etmişəm. Onlar da bildiriblər ki, sizə həvalə olunmur, çünki müddət ötübdür. İnsanlar arasında aparılan sorğudan belə nəticəyə gəlmək olar ki, onların bəzisi işsizlikdən sığorta ödənişi ilə bağlı qaydalardan və işsiz şəxslərin müraciət ünvanlarından xəbərsizdirlər. Bu da işsizlərlə bağlı dəqiq hesablama aparılmasına imkan vermir. İnsanlar işsiz qalanda da belə deyək, həmin fonda müraciət eləmirlər və ya rəsmi işsiz statusunda gedib o müəyyən təşkilatlara və bununla məşğul olan müəyyən fondlara və ya məşğulluq mərkəzlərinə müraciət eləmirlər. Bu da işsizliyin dəqiq hesabatını və ya dəqiq qeydiyyatını aparmağa öz mənfi təsirlərini göstərir. Şəxs iş axtarırsa və işə başlamağa hazırdırsa, bu müddət ərzində aidiyyatı qurumlara yaxınlaşıb işsizlik müavinəti üçün müraciət edə bilərlər. Yalnız tək şəxsiyyət vəsiqəsi ilə dost mərkəzləri və Dövlət Məşğul Agentliyinin regional məşğulluq filiallarına yaxınlaşıb müraciət edə bilərlər. Onların müraciətinə qanunla 10 gün ərzində baxılaraq ya sığorta ödənişinin təyin olunması və yaxud sığorta ödənişinin təyin olunmasından imtina edilməsi barədə rəsmi olaraq cavab göndərilir. Onu da deyək ki, bəzi ölkələrdə işsizliyi ölçən indikatorlar mövcuddur. Bu sistem işdən çıxarılanların statistikasını müəyyən edir. Niyə bizdə bu sistem yaradılmır? 2018-ci ildən artıq işsizlik üçün qeydiyyatdan keçmə elektronlaşdırılıbdır və burada belə deyək də, məmur vətəndaş ünsiyyəti sıfıra yenidirilibdir və bu istiqamətdə sözsüz işlər, problemlər var. Biz hələ ki, beynəlxalq təcrübəyə tam uyğunlaşdırmamışıq. Hansı kateqoriyadan olan şəxslər işsiz hesab olunurlar? Hüquqi şəxsin ləğvi və yaxud dövlət orqanının ləğvi ilə əlaqədar əmək münasibətlərinə xitam verilmiş şəxslər. İkinci növbədə ştatların və ya işçilərin sayının ixtisarı ilə bağlı əmək münasibətlərinə xitam verilmiş şəxslər. Üçüncü növbədə isə müddətli əmək müqaviləsinin müddətinin bitməsi ilə əlaqədar əmək müqaviləsinə xitam verilmiş şəxslər bu hüquqa malikdirlər. Statistika tərəfindən qeydiyyata alınan işsizlərin yalnız 10% rəsmi iş axtaran kimi qeydiyyatda düşürlər. Bu da hardasa 38-40 min insan arasıdır və ümumi statistika göstəricilərindən belə deyək, rəsmi
kimi iş axtaranların arasında da bir qədər fərq biz müşahidə edirik. Bəs işsizlikdən sığorta ödənişinin məbləği nəyə əsasən tənzimlənir? Sığorta məbləği müraciət edən şəxsin, işsiz şəxsin sığorta stajından onların itirilmiş orta aylıq əmək haqqının 50% məbləğində və ya minimum sığorta ödənişi məbləğində təyinat aparılır, ödənilir. Minimum sığorta ödənişi ölkə üzrə minimum aylıq əmək haqqına bərabər tutulur. Ümumiyyətlə sığorta ödənişinin məbləği ötən ildəki orta aylıq əmək haqqı məbləğindən çox, minimum aylıq əmək haqqı məbləğindən az ola bilməz. Dövlət Məşğulluq Agentliyindən verilən məlumata görə ötən il 6333 nəfər şəxsə sığorta ödənişi təyin edilib. Bu rəqəm 2021-ci ilin illik göstəriciləri ilə müqayisədə 2599 nəfər çoxdur. Məlumat üçün bildirim ki, 2023-cü ildə sığorta ödənişinin əhatə dairəsinin daha da genişləndirilməsi nəzərdə tutulur. İşsizlik müavinətləri daha çox olanda insanlar daha çox bundan asılı vəziyyətə qalırlar və daha çox iş axtarmaq və ya tənbəl iş axtaran formasında, rolunda iştirak edirlər. Maraqlıdır, bəs görəsən sərbəst peşə sahibləri işsizlik sığortasına cəlb edilə bilinirmi? Böyünü olan hər bir sahibkarlıq subyekti və ya sərbəst fəaliyyətlə məşğul olan şəxs işsizlik belə deyə, ödəmələrinə cəlb olunur və bu həmin məbləği minimum əmək haqqının 0.5% təşkil edir. Bu həm sahibkarlara, həm işə götürənlərə və həm də muzda çalışanlara. Milli Məclisin üzvü Arzu Nağıyev bildirir ki, işsizliklə bağlı müraciət edən şəxslər əvvəlcə Dövlət Məşğulluq Agentliyi bazasında olan vakant yerlərlə tanış olmalıdırlar. Şərtlər uyğun gəlmədikdə həmin şəxs işsizlik qeydiyyatına alına bilər. Bunun vakansiyalar bunun işinə, peşəsinə uyğun deyilsə, buna müvafiq kompensasiyalar ödənilməlidir. Bu müavinətin də təbii ki, fərdi qaydada ona başa salınır ki, məsələn, son iş yerində hansı bunun məvacibi olubsa, onun neçə faizi, son məvacibinin 70% məsələsi var, 100% var, 50% var. Yəni, minimum əmək haqqında bağlı o sığortalan hissənin müvafiq faizi var. Millət vəkili Arzu Nağıyev hesab edir ki, işsiz şəxslərin təqaüdlərə müraciəti çıxış yolu deyil, ən doğrusu vakant yerlərin sayının artırılmasıdır. Vakansiya bazasının daha da böyüdülməsidir. Çünki doğrudan da tək təqaüdlərə, tək müavinatlara deyil, eyni zamanda iş yerlərinin artırılmasına böyük ehtiyac var. Ona görə hər bir istər dövlət qurumu, istər qeyri-dövlət qurumu vakansiya bazasına həddən artıq vakantlar göstərməlidir. Mən düşünürəm ki, bu istiqamətdə artıq dinləmələr olub və bu qanun bu istiqamətdə addımlar atır. Rəsmi statistikaya əsasən hazırda Azərbaycanda 302 min işsiz var. Bu da o deməkdir ki, hazırda əhalinin 6% işləmir. İşsizlikdən sığorta ödənişi alma hüququna malik və buna görə qeydiyyata alınan şəxslər işsiz insanlar hesab olunurlar. Həmin şəxslər müvafiq qaydada adəti qurumlara müraciət edərək təqaüd ala bilərlər. Anar İbrahimli, Tural Fətullayev, xüsusi olaraq diqqət efir üçün. Əziz tamaşaçılar, indi isə xüsusən arıqlamaq üçün bıçaq altına uzanmaq istəyən şəxslər ekrana yaxın əyləşsinlər. Bu araşdırmamız daha çox sizin üçündür. Bilirik ki, əgər əvvəllər artıq çəkib və bunun nəticəsində yaranmış xoşagəlməz xəstəliklərdən əziyyət çəkən insanlar arıqlamaq üçün fəhrist saxlayıb idman salonlarına gedirdisə, indi əksəriyyəti daha rahat üsula, mədə kiçiltmə əməliyyatına üstdür. Bu əməliyyatda mədə həcmini daraltmaq üçün mədənin təxminən 3-də 2-si şaquli olaraq kəsilib çıxarılır. Ölkəmizdə əsasən də qadınların öz bədən formasına həssas yanaşdığını nəzərə alaraq qeyd edə bilərik ki, mədə kiçiltmə əməliyyatına daha çox məhz qadınlar müraciət edir. Digər ölkələrlə müqayisədə qiymətin münasibliyi də insanların bu əməliyyata olan marağını artırır. Ancaq bu cərrahi müdaxilədən sonra səhhətin getdikcə pisləşdiyini söyləyənlər də az deyil. Hətta iddia olunur ki, mədə kiçiltmə əməliyyatından sonra orqanizmdə bədxasiyyəli şiş hüceyrələri sürətlə inkişaf edir. Bəs doğrudan da mədə kiçiltmə əməliyyatı xərçəngə səbəb ola bilərmi? Ümumiyyətlə, asan-asan bu əməliyyat növünü seçmək nə dərəcədə doğrudur? Əməkdaşımız Şəfəq Samet tibb işçiləri ilə həmsöhbət olaraq məsələyə aydınlıq gətirməyə çalışıb, gəlin izləyək. Burada mədə kiçiltmə əməliyyatından sonra bədən zəifləyir, o gücü qalmır anda. Ona görə bir neçə sənət adamları var, indiki hal-hazırda onlar da belə deyək ki,
Belə deyək, mədəkçilik əməliyyatı keçirib, indi də onların da vəziyyəti o qədər yaxşı deyil, atlarını çəkmək istəmirəm. Topbuş bacı kimi tanınan aktrisa Tünzalə Əliyevanın dəfin mərasimində aparıcı Hacı Nuranın səsləndirdiyi bu fikirlər ciddi marağa səbəb oldu. Son dövrlər arıqlamaq üçün dəf halına alan mədəkçilik əməliyyatı niyə bu qədər geniş vüsət alıb? Allah verdiyindən gözəl heç nə yoxdur. Məncə bunu əməliyyatla həll eləmək lazım deyil. Düzgün qidalanma, bir də ki İdmanla məncə bunu düzəltmək olar. O topuş bacıya baxın, əməliyyatdan sonra geri getdi, gəh burası ağırdı, gəh orası ağırdı, axırda ki balıcı uşağını qoydu, o dünyalıq oldu. Piylənmədən əziyyət çəkən insanların artıq kilodan xilas olması üçün mədə bağırsaq sistemində tətbiq edilən cərrahi üsula bariatrik cərrahiyə deyilir. Daha anlaşılan şəkildə ifadə etsək, mədə kiçiltmə əməliyyatı adlanır. Bəs insanların artıq çəkidən asan qurtuluş yolu olaraq üst tutduğu bu əməliyyat növü nə kimi fəsadlara yol aça bilər? Bu mədə kiçiltmə əməliyyatlarının hər hansı bir ciddi fəsadı yoxdur. Çünki bu əməliyyatların uzun dönəm nəticələri məlumdur. Təxminən 30 ilə yaxındır ki, bu əməliyyatlar icra olunur və hər gedən ildə artır bu əməliyyatların sayı, çünki faydaları çoxdur. Bu əməliyyatlar 40-50 ildir tibbin inkişaf eləmiş ölkələrində, Avropada, Amerikada icra olunan əməliyyatlardır və bu əməliyyatlardan sonra pasiyentlər uzun müddət təqib edilib və bunların hər hansı bir əks göstərişi və yaxud da ki, fəsadı görülmüyüb. Kiloluyam deyənə həmən cərrahiyyə gedəcəm bir yanaşması yoxdur. Bu ciddi analiz nəticəsində qərar verilir. Ehtiyac varsa, bəli, bariatrik əməliyyat bugün bütün dünyada səhiyyə tərəfindən qəbul olunmuş bir metoddur. El arasında belə fikirlər dolaşır ki, bariatrik əməliyyat sonradan onkoloji xəstəliyə səbəb olur. Həkimlər isə bu iddiaları rədd edirlər. Onlar deyir ki, hər hansı bir neqativ vəziyyətin yaranmaması üçün sadəcə əməliyyat öncəsi yoxlanışlar düzgün şəkildə və göz ardı edilmədən aparılmalıdır. Mədə kiçiltmə əməliyyatı icra olunan pasiyent qarın boşluğunda hər hansı bir əməliyyat icra olunarkən yerinə yetirilən ümumi müayinə analizlərindən keçir. Spesifik bir analiz yoxdur. Xəstənin narkoza hazır olub olmadığı müəyyənləşdirilir. Ondan sonra hazırlıqsa əməliyyata alınır. Ürəyin, ağciyərin, qaraciyərin, böyrəklərin bütün müayinələri. Bunlar xaricində qastroskopiya dediyimiz zond müayinəsi ilə mədənin müayinəsi. Bunların hamısı normal çıxdıqdan sonra biz pasientlərimizə əməliyyat günü təyin edə bilərik. Amma ki, bu dediyim problemlər yoxlanışlardan hər hansı birində problem çıxarsa, ilk öncə pasientləri bu problemin həllinə yönləndiririk. Uyğun həkimlərə, endokrinoloqa, kardioloqa, ağciyər həkimlərinə bu problemlər həll olduqdan sonra xəstələri təkrardan əməliyyat üçün dəyərləndiririk. Bir çoxlar da hesab edir ki, sözü gedən əməliyyatdan sonra mədələri kiçilən şəxslər nisbətən az qidalanmağa başlayır ki, bu da sonradan bir sıra xəstəliklərə rəvac verir. Elə bir şey yoxdur, tamamilə cəfəngiyyatdır. Mədə kiçiltmə əməliyyatından sonra insanlar yeyir, yəni az yeyir, tez doyur və yavaş-yavaş çəkilərini itirirlər. Əgər yeməyə bağlı problemlər nəticəsində immun sistemi zəifliyi və bunun nəticəsində mərd xəstəlik şişlər baş qaldırsaydı, o zaman Afrika qitəsində bütün qitələrə görə şiş xəstəliklərin sayı daha çox olmalıdır. Tam tərsi, orada ən az olan Afrika qitəsidir. Cərrah Ayxan Abbasov deyir ki, əksinə, artıq çəkidən əziyyət çəkən insanların xərçəngə tutulma ehtimalı daha yüksəkdir. Bir çox pasiyentdə artıq çəkiyə bağlı olaraq, özəlliklə qadınlarda menopozdan sonraki dönəmdə süd vəzi xərçəngi, uşaqlıq xərçəngi, kişilərdə prostat xərçəngi, hər iki cinsdə qida borusu xərçəngi, qalın bağırsaq xərçəngi, tiroid vəzi dediyimiz qalxana bənzər vəzi xərçənglərinin yaranma ehtimalı daha çoxdur. Təəssüf ki, mədə kiçiltmə əməliyyatı ilə bağlı maarifləndirmə çox aşağı səviyyədədir. Çoxu bunu sırf arıqlamaq üçün edilən əməliyyat kimi başa düşür. Hətta hədsiz çox kilosu olmayan belə bu əməliyyata qaçır. Əslində isə bu əməliyyatı morbid piylənməsi olanlar etdirə bilər. Piylənmənin 3 dərəcəsi var. 3-cü dərəcə, yəni ağır dərəcəli piylənmə olanlarda belə insanlara morbid obeziter insanlar deyirik. Bəli, belə olan halda mədə kiçiltmə əməliyyatı burada bir neçə əməliyyat növləri var. Metabolik əməliyyat sayılır. Bu əməliyyatlardan birinin olunması göstərişdir. Bu əməliyyatlara cərrah, kardioloq, gastroenteroloq və dietoloq birgə qərar verməlidir. Yaxşı olardı ki, çəki atmaq üçün tək yol olaraq cərrahi müdaxiləni seçməyəsiniz. Dietoloq nəzarəti altında da buna nail olmaq mümkündür. Yalnız dietlər və sağlam qidalanmayla kilo vermək mümkündür. Amma çox zaman bu çətin olur.
Xüsusən də bədən kütlə indeksi 40'ın üzərində olan insanlara, əslində elə 35'in üzərində olan insanlara, yəni ikinci dərəcə piylənməsi, üçüncü dərəcə və ağır piylənməsi olan insanlara diyetlə, sağlam qidalanma ilə kilo vermək çox çətin olur. Bəs hansı problemləri olan şəxslərə mədə kiçiltmə əməliyyatı etmək qadağandır? Təbii ki, ağır durumlarda, misal üçün onkoloji xəstəlik olarsa, misal üçün ciddi ürək bir xəstəliyi olarsa, bədən immuniteti həddən artıq aşağı olarsa, yəni bu kimi durumlar mütləq şəkildə nəzərə alınmalıdır. O ki, qaldı mədə kiçiltmə əməliyyatı zamanı və ya sonrası ölüm hallarına, ölüm riski bütün əməliyyatlarda var. Ona görə də həyati önəm daşımadığı halda gözəllik, estetika xətrinə risk etməyə dəyməz. Çünki həyatınız və sağlamlığınız gözəlliyinizdən qat-qat önəmlidir. Şəfəq Samid, Samir Rəsulov, xüsusi olaraq diqqət efir üçün. Bəli, gözəllik qurban tələb edir deyirlər, ancaq çalışın estetika xətrinə özünüzü qurban verməyin. Əsas olan sağlamlıq və xoş əhval ruhiyyədir. Elə biz də sizdən xoş əhval ruhiyyə ilə ayrılırıq. Gələn həftə eyni vaxtda ARB-nin efirində olacaq. Bizi izləməyi unutmayın və özünüzə yaxşı baxın.